Bismillahirrahmanirrahim. İlahi Hayat Verilişini izleyen mühterem ve mümin tamaşaçılar, her vaxtınız xeyir olsun. Bu mübarək günlərdə özümüzə fəxr bilirik və səadət bilirik ki, siz əzizlərin qulluğundayıq və bu verilişi canlı şəkildə sizə təqdim edirik. Ümid edirik, sizin diqqətinizi cəlb edək. Bu gecə çox müqəddəs və mübarək bir gecədir bütün İslam dünyası üçün. Çünki sabah qurban bayramıdır və böyük və əzəmətli bir bayramdır və bu günün özünə məxsus ibadəti, zikri, əməli və qüslü vardır. İnşallah ki, hamımız birlikdə müvəffəq olaq bu gündən bəhrə aparaq. Qurban bayramı barəsində danışmaq həqiqətən çox vaxt istəyir. Azca bunu işarə edim ki, rəvayətlərə görə Peyğəmbər sallallahu aleyhi və aleyhi və səlləm qurban günündə iki qurban kəsərdi və buyurardı ki, onun birini öz əhli əyalım və özüm tərəfindən kəsirəm, birini də o ümmətim əvəzindən kəsirəm ki, müvəffəq olmayıblar bugün qurban kəsələr. Bu, onu göstərir ki, çox müstəhəb əməldir. Hətta rəvayətdə var ki, bir gün Ümmü Səlimə Peyğəmbərə buyurur, sabah qurban bayramıdır və pulum yoxdur qurban almağa, aya mən eləyə bilərəm, borc alan və qurban kəsən Peyğəmbər buyurur, bəli, borc al və qurban kəs. İnşallah ki, bu müstəhəb əməli hamımız yerinə yetirək. Həm də bugün artıq arxada qoyduğumuz gün Ərəfə günüdür. Ərəfə günü xüsusən şiələr üçün xüsusi bir ətri və iyi vardır. Ərəfə günü İmam Hüseyn əleyhissalamın zikri və yadı ilə bağlıdır. Ərafat çölündə və səhrasında Məkkədə İmam Hüseyn əleyhissalamın o ziyarəti dillərin əzbəridir və şiələrin ürəyində həmişə canlanır. Necə ki bilirik, İmam Hüseyn əleyhissalam Zilhiccənin 9-cu günü xeymələri Ərafat çölündə qurdu və bu gündə çox misilsiz bir dua oxudu. O qədər bu dua barəsində danışmaq üçün vaxt lazımdır ki, inşallah bəlkə bir gün bir veriliş olar, bir neçə cümlə bu duadan oxunular və izahını inşallah alimlərdən eşidək. Bu qədər deyim ki, inşallah bu günün bərəkətindən, dualarından bəhrə aparmışıq və əgər inşallah fürsətiniz varsa, bu duaya bir baxın, bu duaya insan şünaslıq və Allah şünaslıq duasıdır və insan özünü bu duada Allahla rabitəsini və əlaqəsini daha yaxşı yaradır. İlahi həyat verilişini bugün sizə təqdim edəcəyik. Hörmətli qonağımız bugün də iştirak ediblər. Bir qısa fasilədən sonra verilişimizin davamına baxın. Cənab Hüccətül-İslam vəl-Müslimin Həbib Məhəmməd Nəcad yenə istudiyamıza gəliblər və bizim qonağımızdır. Çox xoş gəlibsiniz, Aca. Sağ olasınız. Bu gözəl günləri, mübarək günləri sizə də təbrik edirik. Xüsusilə sabahın bayramını xahiş edirəm, buyurun. Xahiş edirəm. Əuzu billahi minəş-şeytanir-racim. Bismillahir-rahmanir-rahim. Mən də bu əziz günü təbrik edirəm. Bu gecə Qurban bayramının gecəsidir. Həm gecəsi çox mübarək və çox əziz bir gecədir və həm günüzü bayramdır və özünə görə xas əməlləri var. Həm sizə təbrik deyirəm bu gecəni və bu günü və həm əziz mümin və təqvalı bazı qardaşları ki, bu verilişi izləyirlər və tamaşaçıdırlar bu verilişə. Qurban bayramı barəsində bizə verilişin əvvəlində söhbət edin. Çünki yadımdadır, keçən verilişlərin birində müamilə və ticarət qaydalar, qanunları danışanda biri də buydu ki, söhbət etdik, insan ömrünü necə müamilə eləsin, necə keçirsin, necə soğusun. İndi siz də bizə söhbət edin Qurban bayramı barədə ki, mərifətimiz, tanışlığımız daha artsın və bugün inşallah o cürə ki, lazımdır bəhrə aparaq. Bəli, bəzi günlər Allahın günü sayılır və əyyamullahdırlar və o günlər Allahın buyurduqları, Allahın
istədikləri yer üzündə təhəqquq tapır, əncam verilir. Və həm Allah bəndələrindən razıdır və həm bəndələri o günlər Allahdan razıdırlar. Ki bu tövfiqi verib onlar edə bilərlər. Allahın iradəsini yer üzündə əmələ yetirələr və onu icra edələr. Qurban bayramı da o günlərdən biridir. Ona görə çox gözəl bir gündür. Və müminlər nə qədər şadlıq edələr, əlbəttə həlal və Allahın rızayəti olan şadlıqlar. O qədər Allah da onların şadlıqlarından və şənliklərindən şad olur və razıdır. Bu gecənin özünə görə əmalı var. Hazırlarla əgər birləşsək, bizlər ki, tövfiqimiz yox idi və eləyə bilməmişik Məkkədə hacılarla olaq, amma eləyə bildik onlarla səvabda şərik olaq. Bu gecəni hacılar Ərəfatdan hərəkət edirlər Minaya sarı və gecəni ayıqdılar, gecəni yol gedirlər. Ta sübhə qədər məşərə yetirələr və məşərdə sübh namazını qılıb hərəkət edirlər Minaya sarı. Ona görə müstəhəbb edir bu gecəni müminlər əhya saxlayalar və ayıq qalalar. Allahın yadında, Allahın zikrində məşğul olurlar. Quran oxumağına, namaz qılmağına. Ən gözəl əməllərdən İmam Hüseyn əleyhissalamın ziyarətidir. Qurban bayramımız İmam Hüseynin xatirəsi ilə birləşib və İmam Hüseyn əleyhissalam şiələr içində Qurban bayramının ki şadlığıdır. Amma İmam Hüseyn də yada düşür, çünki Ərəfat günü Ərəfənin özündə, yəni Zilhəccənin 9-unda Müslim ibn Əqil şəhadətə çatıb və İmam Hüseyn əleyhissalamın səfiri Kufədə qəribanə, lap qəribliq ilə şəhid olunubdur. Ona görə o da demək olar, o qıssə, o macəra da qatışır bu əziz və gözəl günə və bizim o mənəvi gecəmizi daha mənəvi edir. Və sabahlarısı da ki, qurban bayramıdır, sübh qusl eləyəcək əvvəlcə əməllərindəndir. Ondan sonra qurban bayramının iki rikət, fitir bayramı kimi namazı var. Əgər eləyə bilsək, o namazı qılacaq, istər cəmaət namazı məsciddə qılınır, onlarla birləşək. Və ya inki özümüz tək evdə eləyə bilək, əgər bacarsaq, məfatih ilə, zadınla, məfatih ilcindən kitabı ilə orada yazılan kimi əməl eləyək və namazı qılaq. Və ha belə başqa dualar deyilib və o cümlədən namazdan sonra əgər onlar ki, əllərindən gəlir, pulları var, eləyə bilirlər, qurban kəsələr. Xüsusilə onlar ki, Məkkəyə gediblər, həcc əməlin yerinə yetiriblər. Lap çox müstəhəbbidir, çox təkid olunubdur ki, hətmən hər il qurban kəssinlər, eləyə bilsələr və onun ətindən əgər eləyə bilsələr, üç yerə bölsünlər. Bir payını evdə, ailədə uşaqlar xoşal olsunlar, şadlıq eləsinlər, yesinlər və iki payını da bir payın qonşulara paylayaq və bir payın yoxsullara paylayaq. Beləliklə, onları da öz şadlığımızda və bu bayramda şərik edək. İnşallah. Amma istəyək, söhbət eləyək Qurban bayramının fəlsəfəsindən və Ərəfənin fəlsəfəsindən. İnanıram ki, öz verilişimizdən də çıxarıq. Fəqət bu qədər ərz edim ki, Ərəfə gününün adı buna görə idi ki, insan Allahı tanıya. Ərəfə əslən, yəni tanımaq, tanış olmaq. Və həm insan özü ilə tanış ola, həm Allah ilə. Ərəfə duasını əziz mümin bazı qardaşlar oxsalar, əgər hətta eləyə bilməyibsiz Ərəfə günü oxuyasız, hətta Qurban bayramının gününə eləyə bilsəz, Ərəbisini də bacarmasaz, onun tərcüməsi ilə bir oxuyun. Çox mənalıdır. Həm Allahın əzəmətin, Allahın nemətlərin bizi yada salır və həm özümüzü özümüzə yadımıza salır ki, biz kimik və bizi yaradan kimdir. Və bu çox mühimdir. O insan ki, özün tanıya, o insan ki, Allahın tanıya,
olar Hazreti İbrahim ki Allah her nemle emrelese onu itaat edir. Çünkü evet. bilir ki bu Allah itaat elemeli Allah. Allah'dır ve Halik'dir. Ve bu bir şahsıdır ki ne dese bizim xeyrimizdir ve bizim nefimizdir. Hazırdır. Bir cümle de o duadan zikredeyim. Bir cümle vardı. O yerde ki azabı buyurur. İlahi enel fakiru fi gınay. Fekeyfe ekunu la fakiren fi fakri. Hazreti İmam Hüseyin aleyhisselam buyurur. İlahi eğer ben dünyanın bütün servetine de çatsam yine senin mukabilinde fakirim. İndi ki o servet mende yoktu. Ne kadar sana fakirim ve mühtacım. Çok teşekkür ederim. Xahiş ederim. Birinci sual ekranda gösterin ve hazanın cevabını eşitin. Salam. Kervana xidmət üçün həccə gedən şəxs vəzifəli olmadığı halda həcci necə yerinə yetirməlidir? Vacib həcc niyyəti etməlidirmi? Bəli, həccdən söhbət edirik. Bu günlər elə hər yerdə söhbət olunanda həccdən ondan danışılır və müminlərin ürəkləri oradadır. Necə ki, hacığa dedi, uzaqdan da olsa onlarla yol bir olaq. Çalışaq inşallah o əhkamı öyrənək və bəlkə bu yolda olduğumuz üçün və bu əhkamı öyrənməyə çalışdığımız üçün Allah Teala inşallah yaxın gələcəkdə bizə də qismət eləyə inşallah həccdə olaq və o gözəl əmalı yerinə yetirək. Hacı, buyurarsınız bir nəfər xidmət edir orada, yəni həcc üçün getməyib işçidir. Bu necə həccini yerinə yetirir? Bəli, həccdə hər bir karvan ki gedir Məkkəyə bir 100 nəfər və əgər bir karvanda olsalar 10 nəfəri də onlara xidmət edəndir və işçidir orada biri aşbazlıq edir biri müminlərin o vizalarını yetirir pasportlarını yetirir oranın ofis işlərini görür və hərəsi bir ancaq qulluğa məşğuldular bunların həcc əməlinin şəraiti nəcürdür bunların əksi ümumiyyətlə o adamlar ki gedirlər xidmət üçün müstəti deyirlər Yəni, belə deyil ki, varları var gediblər Məkkəyə. Bu mömin də sualı buna görədir ki, bunlar ki, müstəti dəyirlər, gedirlər Məkkəyə, gələndən sonra əgər müstəti olsalar, vacibdir bilələrini. Yəni ki, elə o bir dəfə ola həcc sayılır ya, sayılmır. Əksəri mərcəyi təqlidlər, onları ki, müctəhidlər ki, fətva veriblər, budur ki, Bu şəxs ki xidmət edir, eləyə bilməz öz şəhrindən həccə təmətü niyyəti ilə gitsin. Bəlkə bu xidmət niyyəti ilə gedir, müstəti də deyil. Bəli. Amma əgər yetişdi Məkkəyə və Məkkədə buna bir pul verdilər, əlində bir pul oldu ki, bilir orada neçə gün qalsa, eləyə bilər qurbanlığını kəssin, eləyə bilər oradakı öz ehtiyacatını rəf etsin və ödəsin. Evində də ki, durub gəlibdir, yəqin bir pul qoyubdur ki, onlar da çətinliyə düşməsinlər və yaşayış imkanları olsun. O, bu cür bir şəxs eləyə bilər Məkkənin özündə niyyət eləsin həcc təmətüyə. Yəni, müstəti sayılır. O ləhzədə ki, yetişdi Ərəbistan ölkəsinə, Cəddəyə və ya Mədinəyə və istədi ki, əmalın başlaya, O ləhzədə görsə, əgər müstətidir, eləyə bilər, niyyət eləyə, həcc təmətü və həcc təmətü yerinə yetirə. Yəqin ondan sonra da əgər müstəti olsa da lazım deyil, vacib deyil ki, həcc əməli lazım. Bəli, hocam, mümkündür. Sual belə də ola ki, əgər bir işçi kimin orada xidmət eləyir karvanın sair üzvlərinə və hacılara, bu fürsət tapa bilər, yəni həcc əməlləri bir cürədir ki, bu həm iş görə, misal üçün, təbabət edir orada, yaxud misal üçün aşbazdır məsələn. Həm o işinə yetirə, həm də əmalı əncam verə, yerinə yetirə, bu günah da sayılmıyor bir də. Bunların bəzisinin işləri bir cürdür ki, xüsusilə əvvəl dəfə gələndə çarbanda bir cür qururlar işi ki, əgər məsələn işləyənlərin əvvəlin dəfəsidir gəlibdir, bu eləyə bilsin əməllərin hamısını əncam versin. İkinci dəfədə, üçüncü dəfədə Həcc əməli niyyət eləməyəcək və başqaların işlərinin yükünü biraz alacaq boynuna Bəli. Və bu əncam verəcək.
Amma əvvəl dəfədə köməklik edirlər ki, bu eləyə bilsin, bu əməllərin yerini yetirsin, ondan sonra əgər eləyə bilməsə, onda fəqət bu ehram bağlayacaq, ümrə yerini yetirəcək, çün hər kəsi istəyə Kəbəyə varid olsun. Lazımdır ki, hətmən ehram bağlayıb bir dənə ümrə yerinə yetirsin. Ümrə yerinə yetirəcək, ondan sonra da öz işini görəcək, həcc əməllə ləzəmə olar ki, boynundadır. Bəli, əlbəttə ki, hazırlara xidmət etməyin də savabı olduqca çoxdur və inşallah ki, hamımız öz borcumuzu və öhdəliklərimizi daha yaxşı yerinə yetirək. Növbəti suala baxaq. Qadına çatan irslə Məkkəyə getmək ona vacib olur? Ərini və ailəsini başsız qoysa da belə? Bəli, hacı, sual qabaqçada olunubdur. Siz buyurdunuz ki, irs çatsa, əgər o müstəqil olsa gedə bilər. Amma burada sualın davamında belə var ki, ailə, uşaqlar evdə necə qalırlar? Başsız qalsalar, bu şəraiti qoyub irsi ilə ki, öz puludur, geçsin Kəbəyə vacib, Məkkəyə vacib olur, yoxsa yox? Bəli, elə keçən verilişdə də mən ərz etdim ki, bunlar iki cürdür. Əgər müstəti olub və ehtiyac yox idi evdə, heç pul ehtiyacları yox idi, öz əri və həyat yoldaşı eləyə bilir, evi dolandırsın, bunun puluna ehtiyacı yoxdur. Biləncə bir xanıma həcc vacib oldu, gərək geçsin, o eləyə bilməz. Hətta əri də eləyə bilməz qabağını alsın, üçün vacib əməldir, eyni namaz kimi. Amma əgər yox, bu deyir, ehtiyacı var ərimin və məndən pul istəyir, evdə heç evimiz dolanmır, bu pula ehtiyacımız bir var. Bir sualı da mümkündür, belə olar ki, ev başsız qalır. Yəni, ola bilər, məsələn, orada 5-6 yaşlı uşağı ola, 10 yaşlı uşağı ola. Yəni, həyat yoldaşı buna bir ay yaxud bir aydan biraz az baxmalıdır özü. Belə bir şəraitdə gedə bilər. Gərək bunu neçə yerə böləx də. Əgər pul ehtiyacları var, bu müstəti idi. İrs yetişib, evdə də pul ehtiyacdır, evdə xəşlənir və bu müstəti olmur xanım, ona görə həcc edə biləsinə vacib deyil. Əgər yox, evdə pula ehtiyacı yoxdur, amma evdə bunun özünə ehtiyacları var. Bir 6 aylıq uşağı var, 5 aylıq uşağı var, ona süt verir, əgər istəyə gedə Məkkəyə, onda bu uşaq qalar. Beləncə bir şəraitdə o il eləyə bilməz getsin, amma gərək əvvəl vəxtə ki, buna imkan oldu. Çün istitaətdə bədənin də istitaəti lazımdır. Bəli. Bunun şəraiti istitaət yoxudur. Bu qalacaqdır. Əgər gələn ildə pul elə əlində oldu və pul xəşlənmədi, müstəti oldu, o elə gələn il getməlidir Məkkəyə, ya inki bir il sonra, ondan sonra hər zaman ki imkanı oldu, vacib olar, geçsin. İndi haza, axı evlərdə belədir ki, qadın evin yeməyinə baxır, evin təmiz olmağına da köməkliyə edir. Yəni, ən çox evin işləri qadına aiddir. Misal üçün, o cəhətdən başsız qalsa ev, sualı budur. Əgər bir az çətinliyə düşürlər, bu da təbiidir. Bəli, bu bilən, məsələn, evdə adicə çətinlik var. Yəqin ki, hətta mənim kiçik oğlum da ki, evdə çörək alır, əgər durub getsə bir yerə, mən elə evdə çətinliyə düşəcəyim ki, özüm gedəm çörək alam, gətirəm. Mən deyəm, bəs oğlum heç iş görməsin, niyə? Çünki mənim işim biraz çətinliyə düşür. Həyat yoldaşı o cürdür, onun evdə pişirmək, süpürmək, bu cür şeyləri evdə əncam verir. Məkkəyə gedəndə bu bir ayda həyat yoldaşı, evdəki qızı, oğlu, qohumlar gəlsin köməkləşsinlər. Onlar da bunun səbəbində şəri olsunlar. Bəli, inşallah. Çox təşəkkür edirəm. Bir suala da baxaq və görək nədir və acağın cavabını eşit. Deyirlər ki, bayram 3 gün olur. Bilmək istərdim, qurbanlıq qoyunu bayram günü, yoxsa sonrakı 2 gün ərzində də kəsmək olarmı? Bəli, qurban bayramında verilişin əvvəldə söhbət olundu. Çox təntənəli və əzəmətli bir bayramdır. Bəzi ölkələrdə də bilirəm ki, bunu 2-3 gün bayram edirlər. O müstəhəb əməl ki, qurban kəsmək məsələsidir. Sual olunur, bəzi ölkələrdə ki, 2-3 gün qurbanlıq eləyirlər. İlk gündə mütləq kəsilməlidir, yoxsa ayrı günlərdə də kəssək, o müstəhəb savabına çata bilirlər. Qurban bayramı o ki, bizim dinimizdədir. Zilhəccə ayının 10-undadır. Zilhəccə ayının 10-u qurban bayramıdır.
o günün elə özü fəqət o gündə namaz qılmaq olar, quslu o gün müstəhəbbidir və ha belə qurban kəsmək də o gün müstəhəbbidir. Başqa günlər ki, tətil olunur və evdədirlər, şadlıq edirlər, bayram tuturlar. Bu günlərdə fəqət elə möminlər ancaq elə o şadlığı birilərinə qalır və əcr eləyə bilsələr nə qədər müstəhəb əməl əncam verirlər, səbəb aparırlar. Amma o gün qurban kəsmək olmaz. Qurban kəsmək, qurban bayramı üçün ancaq qurban bayramı özündədir. Amma xeyir işimin yalnız ola bilər, biri eləyə bilər. Necə, onu ilin hər zamanında, bəli, ilin hər zamanında əcər istəyə xeyrat versin. Kasıblara yetişsin, yoxsulların əlindən yapışsın. Onu da eləyə bilər ilin hər zamanında. Qurban niyyəti və savabı ilə yalnız o gündə olmalıdır. Bəli, ən çox savab qurban bayramının öz günüdür ki, bəli, qurban kəsilsin və bu müstəhəb əməl əncam tapılsın. Bəli. Təqriblə 4 dəqiqə vaxtımız var və yenə bir sualı inşallah eşidəcək və Hacıya cavab verəcək. Qurban kəsilən heyvanın neçə yaşı olması şərtdir? Yoxsa istənilən yaşda olan heyvanı qurban kəsə bilərikmi? Bəli, acaq, sual aydındır, xanşı. Bəli, qurban ki, Məkkədə vacibdir. Hər bir mümin ki, hacı istir olsun, gərək bir qurban kəssin. İstər ya bir qoyun olsun və ya bir keçi olsun və ya bir inək olsun və ya dəvə olsun. Bunların hər bir hansını kəssə, o vacib qurban boynundan düşür. Əlbəttə, eləyə bilər iki qurban kəssin, üç qurban kəssin. Nə qədər artıq kəssə, o qədər savabı daha artıqdır. Çün yoxsullara daha artıq köməklik olur, bu ət paylanır dünyada müsəlman yoxsulların hamısına. Amma bu qurbanın ki, qurban bayramı vacibdir kəsilə, şərti budur ki, kamil bir qurbanlı olsun. Məsələn, quzunu qoyun əvəzinə kəsmək olmaz. Ya keçinin balasını eləmək olmaz keçə əvəzinə kəsəsən. Və ya bir bizovi və bir inəkçi hələ yetişməyibdir, kiçikdir, onu eləmək olmaz inək yerinə kəsəsən. İndi qalıb hərəsinin də özünə görə bir ürfüdə, cəmaat içində demək olar yaş sayılır. Məsələn, qoyunda bir illik qoyun kamil bir qoyundur. Əgər bir yaşı kamil olsa qoyunun, kəsmək olar Məkkədə vacib qurbanlıq əvəzinə. Keçi 2 ildə kamil olur. Ona görə deyirlər ki, 2 illik keçi kəsmək olar. Ondan kiçiyini kəssən kamil deyil, kiçikdir və o vacib qurbanlığın yerin vermir. İnək də o cürdür. İnək də mən biləli 3 ildə zatda kamil olur. Ancaq müminlər desinlər, o cəmaat desin ki, bu kamil bir heyvandır, kəsilir. Bu onda şərtidir. Amma onlar ki, Məkkədə vacib qurban kəsmirlər. Bəlkə öz şəhərlərində istəyirlər bir müstəhəb əməl əncam versinlər, savaba yetişsinlər. Onlar eləyə bilərlər, quzu da kəssinlər. Qoyun əvəzindən nə gəlir? O heç iş qalı yoxdur. Amma daha yaxşıdır ki, yaxşı. Yaxşı, bəli. Bəli, malı, əgər imkanları var, mal cəhətindən, təmkinləri var, pulları var, eləyə bilsələr, kamil bir inək kəssinlər, ya inki kamil bir qoyun və ya istəsələr. Başqa, bəli, başqa. Təşəkkür edirəm, acaba huzurunuza görə minnətdaram, əziz tamaşaçılar. Bizlə müxtəlif yollarla əlaqə yarada bilərsiniz. Ünvanlarımız var, SMS vasitəsilə, telefonla, e-mail vasitəsilə və müxtəlif yollarla, məktub vasitəsilə hər halda suallarınızı bura göndərin və onların cavablarını inşallah Hazreti Ayətullah Əl-Üzmə xanımın fətvalarına əsasən sizə təqdim edəcəyik. Verilişin davamında bizlə əlaqə yolların necə olduğuna da baxın. Hamınızı gələn görüşədək mütəalallaha tapşırıram. Sağ qalın.